sadece danışan adamsan. Aha, aha, sonra ne eləmişəm? Yani sən aparıcı yox, ara qatansan burada fakt olarak. Aha. Bəli. Aha. Aydaşa məndən, məndən aydaşa söylüyor onu. Məni tanıyan tanıyır, bilən bilir ki, mən üzdə də bilirəm, dalda da bilirəm. Sən sən deyən ki, filan kəs mənim dəstəkçim alır, filan kəs. İndi filan kəs sən cici bacısan. Olub, olmuyor. Valla ben bu olup olmuyor dediklerinden haber olup olmuyor dostlar. Olup olmuyor. Haberi yoktu. Ben öz layihəmi aparam. Demem sen. Yaxşı bu. Mən sadəcə sən lazım oldu susursan. Mənə sataşma. Sən qrupdasan ya deyilsən, sən də danışma. Mənim sualıma bu qədər dəhlizli söhbətlər eləyirsən. Valla Allah sənə şəfa versin. Başqa da heç nə oldu sərf eləmədin. Buyur Pəri, Allah sənə şəfa versin. Allah sənə də şəfa versin. Mən o mən uşaqlar bir dəqiqə mən sizə danışa bilmərəm. Bu barədə danışacağam. Hə, buyur. Sözümü demək istəyirəm ki, sözümü sən aparıcı, Arzuya Solidən, Soli burdasan eşit. Soliyə Arzudan, Aydaşa məndən, məndən. Kim deyir onu sənə? Onu mənə deyirəm. Arzu demisən deyirəm. Arzu demisən. Bizim özümüz Arzu deyir ki, heç nə deməmişəm. Kim deyir? O ki qaldı. Yox, verir. Ay, yox, mən heç nə demirəm. Ceyhun bəllim, sən aparıcın veriş açan kimi deyir ki, Laman qruplaşma deyir kimi qıcıqlandı. Qruplaşma verişə ait sual verirəm. Belə də ki, qruplaşma deyəm zor edirəm, sənə də. Ay, sağ ol. Yaxşı eləyirəm. Sualın cavabını ver. Qruplaşmaya qalanda sən əvvəldən qruplaşmadasan. Buyur Pəri. Altı bir-birinə vurmaqla. Buyur Pəri. Uşaqlar, mən dəstək istəyirəm. Sən mən burada qaldığıma görə çoxları qıcıqlanır. Dünən Allah Allah sağ olsun dəstəkçilər minnətdarlığımı bildirəm. Qalmışam burada. Mənə çoxları burada qıcıqlanır ki, Soli getdi, Ləman qaldı. Bilmirlər necə abijdikliklərini bildirsinlər burada bəziləri. Başda da Kübra. Cəmaatı mənə necə yönətsin. Mənim Aydaşla aram süperdi. Aydaş sən özün bilirsən ki, mən sənə heç bir problem yoxdur. Aydaşla da söhbətimi eləmişəm. Düzdür bacı? Nə də Aydaşım mən. Aydaş özü bilir ki, qruplaşma qruplar TikTokda bizdə, canlıda, WhatsAppda. WhatsAppda qrup var. Bir dəfə görmürsən mən girim ora artıq nəsə yazım da qoşulum. Sən duelin deyə. Mən kimə qarışma mən Aydaşla danışıram. Öz duelin. Sən durub öz aləmində, öz aləmində mən üçüldü burdayam. Mənə strateji eləyib, cəmaatı mənə yönəltmək istəyirsən. Sənə elə yönəldərəm ki bura. Allaha and olsun dayı demək istəmirəm də. Bu gün mənim duelimdir. Qarışmasan daha yaxşı olar. Sən sakit çişin. Çişin sakit. Soli gedib sən sakit. Gedəcəm, gedəcəm, qalacam, qalacam.